dostlarımız, hoş gördük hər birinizi. Hər zaman olduğu kimi Şəhidlər Unudulmur adlı verilişimli evlərinizin qonağıyam. Öldüğü günü de ben istememiştim. Hörmətli izləyicilərimiz, hal-hazırda şəhidimiz Bəxtiyar Aslanovun anasını Tünzalə ananın yanındayıq. Görək Tünzalə xanım öz oğlu haqqında nələr deyəcək? Oğlum Aslanov Bəxtiyar İlqar oğlu 1998-ci ildə, dekabrın 28-də Naftalan şəhərində anadan olub. 2005-ci ildə Səməd Vurğun adına 2 saylı orta məktəbi 1-ci sinifinə daxil olub. Həmin məktəbdə 2016-cı ildə məzun olaraq bitirib. Mənim oğlum oxuduğu illərdə iqtisadi fənlərə daha çox maraq göstərib, futbol oynamağı daha çox sevib. Müəllimlərinə, öz şagird yoldaşlarına hörmət eləməyi çox sevib. Yəni, bugün çox şadam ki, onun kollektivi də, müəllim kollektivi də, şagirdlər də bugün onu hörmətlə anır. Mənim oğlum məktəbi qutardıqdan sonra həmin ili xarici dövlətdə, yəni Gürcüstanda Açıq Tədris Universitetində İqtisadiyyat Beynəlxalq Əlaqələr Şöbəsinə daxil olur. 2 il oxuduqdan sonra yayda gələndə əlində kağız gətirdi ki, mama, mən məktəbi dondurmuşam, mən istəyirəm ki, hərbi istəyə gedəm. Mən bir ana olaraq istəyirdim ki, oğlum institutu qutarsın, sonra yenə öz hərbi xidmətinə geçsin. Ancaq onu bu fikirlə döndərə bilmədim, qətiyyətlə fikrini bildirdi ki, mən hərbi siyə gedəcəm. Şu hərbi komissarlığına yola düşdü, öz sənətlərini təqdim elədi və hərbi siyə yola düşdü. Daşkəsəndə inhasarlı hərbi sədə qulluq elədi. Orada da çox şadam ki, yenə öz tərbiyəsini, öz mərifətini, deyilən təlimləri yerinə yetirdi. Yəni, iyun ayının 2020-ci il iyun ayında gəldi. Dedi ki, mama, vəziyyət yaxşı deyil. Yəni, istəyirəm ki, müharibə başlayacaq. Dedim, Bəxtiyar institutunu davam elə, qutar 3-cü, 4-cü kursum qalıb. Dedim, mama, yox. Sən Şuşalı qızsan, əgər müharibə etsə, mən o Şuşanalı sağ qaytaracaq. Mən neyinədim, onu fikirlə daşındıramadım. Şəmkilə bir aylıq təlimə getdi. Orada türklərin təlimini aldı. Oradan da birbaşa Daşkəsəndə inhasarlı hərbi hissədə maxı işlədi. Bir 10-15 günü işləyirdi ki, mən mesaj yazdı ayın 22-si günü, dedim ama mən dediyim kimi, yəni müharibə olacaq, müharibə başlayacaq. Yəni bu da geri dönüşü olmayan bir müharibədir. Ağladım, nə qədər dedim, bəlkə də yalan sözdür, necə illərdir, biz bunu eşlirik, torpaqlarımız qayıdacaq, dedikim ama yox. Sən 22 il sonra fəxr eləyəsən ki, oğlun şəhiddir. İmmet Zikni mesaj yazdı ki, mama, axırıncı səfər sağ ol. Gəlin ki, mən tabutda görəcəm. Ana, mən şəhid oldum, yerim
gözəldi. Zəki ağlama. Canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. 6-cı mesajınız oldu. 27-ci günü mesaj yazdı ki, Allah'a emanet olun, mən getdim. Ondan sonra bir daha qəbər çıxmadı oğlumdan. Sonra 4 ay biz onu itkin kimi gözlədik. Amma heç vaxt ümidimi itirmədim. Həmişə gözlürdüm ki, oğlum gələcək. Çünki onun itirdiyini bilirdim. Bilirdim ki, harada olsa baş çıxardar. Harada olsa özünə bir yol tapar. Amma fevral ayının 12-sində oğlumun şəhid xəbəri gəldi. 13-cü günü də biz onu Balakürtdə Şəhidlər Qəbristanlığında dəfn elədik. Mən çox sevinirəm ki, oğlum belə bir uca zirviyə qalxıb, şəhidli yadını alıb. Bir, o ana kimi oğlumu ölənə qədər ağlayacağım. Çünki cavan oğul itirmişəm. Ağıllı oğul itirmişəm. Amma ona fəxr eləyəcəm. Ölənə qədər fəxr eləyəcəm oğlumla. Ana! Mən şəhid oldum, yerim gözəldi, zəki ağlama. Canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. Üçüncü dəfə oğlum evə gələndə 19-u idi. 19-u günü gəldi, görüşdü bizlə. Elə bir günü icazə almışdı iş yerinə. Gəldi bizlə, görüşdü, getdi. 22-si günü mesaj yazdı. Dedim, Bəxtiyar bəy evə gələndə niyə demədin ki, yəni vəziyyət pisdir? Dedim, ama vətən borcu namus borcudur. Yəni, mən getməliyəm, mənim arxada üç. Qadın qorub gedirəm. Anamdır, bacımdır, bacım qızıdır. Yəni, səhər vətəni düşmənlər alsa, namusumuza zərər gələr. Mən getməliyəm. Yəni, bir ana kim nə qədər fikrindən daşındırmağa çalışdım ki, Bəxtiyar, yəni, sən arxa cəbhədə ola bilərsən. Yəni, atasız uşaqsan, evin təki olursan. Mən Allahdır, dedim, amma narahat olma, mən manqa komandiriyim. Amma şəhid olandan sonra bildim ki, həmlə qrupudur. Bana heç nə deməyim. Bəlkə də bir ana kimi narahat olaram. İlk döyüşdə, ilk zərbə vuranlar sırasında bilib daha çox narahatçılıq çəkərəm deyim. Bana heç nə demədi oğlum. Yenə də ondan fəxr edirəm. Həqiqətən fəxr edirəm. Çünki şəhərə çıxanda ham onun mərfətindən, qanacanla danışır. Ham oğlumun saygısından danışır. Bir ana kimi çox şərəfli bir hissdir ki, hara gedirsin şəhəd anası deyəndə, oğlunun igidliyi tərənnüm olunur o sözün altında. Yəni, sağ hörmət qoyulur. Yəni, demək mənim oğlum məni daha çox sevdi ki, bütün elin anası kimi hamı məni gördü. Bütün hara gedirəmsə, Azərbaycan hansı toçqasına gedib şəhət anası deyilsən, sizə hamı sağ yol göstərir. İş arxasında geçsən belə öz növbəsini sənə verirlər. Yəni, mən belə başa düşürəm ki, mənim oğlum, mənə nə qədər çox istədi, ana bacısı nə qədər çox istədi ki, o şərəfli adından ölüb bizi də həmişə hamının saygı yeri kimi qoydu getdi. Çox çətindir ana kimi, amma onunla yenə də fəxr edirəm. Bilirəm ki, yaddaşlarda qalır. Bilirsən ki, bir oğul olaraq qeyrətindən həmişə övünürsən. Çox şərəfli ölümdür. Mən don qarşısında baş edəm ki, ona verdiyim tərbiyyə layiq olmadım. Bəxtiyar Aslanovun ən böyük arzuları nə olurdu? Bəxtiyar həmişə deyirdi ki, mama dayılarla zarafat edirdi. Deyirdi ki, siz vətəninizi birdiniz gəldiniz, amma mən gedib vətən alıb mama aparacam.
Mən həm son yanda deyirdim ki, daş yerində ağır olur. İnsan vətənində qüvvətli olur, özünü güclü hiss eləyir. Deyirdim ama mən həmişə istəyərdim ki, sən elə qüvvətli qadın kimi özünü hiss eləyəsin. O həmişə dayılarına zarafat edirdi ki, siz verib gəlirsiniz. Amma mən gedib alıb mamamı aparacağım. Yəni bu yolu özü seçdi. İqtisadiyyat universitetini okuyurdu. Yəni işləmək, bizi gözəl günlərdə yaşatmaq, bacısının arxada ayaq olmaq istəyirdi. Öz təhsilini davam elətdirməli. Yəni bu yolu özü seçdi. Onun fikri ancaq bizi yəni bu çətin vəziyyətdən çıxartmaq, bacısının arxı olmaq. Ən böyük arzu da o torpaqların geri qayıtması idi. Yəni o qaçqın adını mənim üstümdə qəbul eləyə bilmirdi. Elə bilirdi ki, mən həmişə ondan sıxılıram, çəkinirəm. Deyirdim ki, yox, bəxtiyar, vallahi sıxılmıram. Yəni, Şuşadan biz pis adından çıxmamışıq. Bu geri alınacaq. Dedim, amma gün o gündür. İndi o torpaqlar alıb geri qaytarmaq zamanıdır. Yəni, bu yol özü istədi, özü getdi. Yəni, mən onu saxlatmaq istəsəm belə mümkün olacaq bir iş deyildi. Çünki onu həmişə istəyirdi ki, mən Şuşaya qaydam. Bəxtiyar Aslanovun şəhid xəbəri gələndə ana nə hisslər keçirdi? Həmin anda onun şəhidliyini, o qüruru zirvəni hiss eləmişsən. Övladın ölüsünü, həmin anda elə bilirsən ki, bütün ümidlərin yıxıldı, bütün arzuların yox oldu. Elə bildim ki, həyatda mən öldüm, o yox. İnanırsız elə bilirəm ki, o 140 gün qarın altında o yox mən qalmışam. Onun öldüyü günü de mən hiss eləmişdim. Ana, mən şəhid oldum. Yerim gözəldi, təki ağlama. Canım, canım sevgilim, bağışla məni. Səni tək qoydum Vətən Vətən sağ olsun Evdə oturanda elə bilim kürəyəm ağışdı Qızıma dedim ki, ədəsi ürəyəm ağışdı, mənim kürəyəm ağışdı Bir anlıq yuxuya getdim Gördüm bəxtiyar, dedi ki, yuxudam ama Mən öz vəzifəmi yerinə yetirdim Amma ona çatmadı Həqiqətən çatmadı Onun ölüm xəbəri gələndə o söz, o yuxu yadıma düşdü ki, demək bu. O öz rəsrəsini yerinə yetiribmiş. O Muroldağda Ağbaba yüksəkliyin 7 uşaqla almışdılar. Ondan da Kəlbəcərə Əmralov keçmişdi. Kəlbəcərdə şəhid olmuşdu. Amma həmən anda şəhidlik hiss olunmadı. Oğlumun ölümü, cavan Oğlumun ölüm xəbəri mən çox sarsdı. İnanırsınız, elə bilirəm, hər gün o qarın altından mən çıxarılmışam, mənim donum açılır. Hər gün daha çox onu istəyirəm. Düzdür, adı ilə fərq edirəm, amma oğlanın ölümü hər gün mən daha çox sarsıdır. Elə ki, daha çox məni mazərb olur. İnana bilmirəm. Birən qızıma da deyirəm, deyirəm, Aytac, elə bil ki, qardaşım başqa bir xarici dövlətdə işləyir. Onun maaşı da, ondan gələn hürmətlər də, ondan gələn köməkliklər də elə bir ki, qardaşın göndərir. Mən onu bu cür qəbul edirəm. Yəni, onu öldü kimi qəbul eləmək istəmirəm. Elə bilirəm, xaricdə işləyir. Allah heç bir anaya, heç bir insana baladağı göstərməz. Yəni, həyatda hər şeyi götmək olur. Hər şeyi dözmək olur, amma Allah heç kəsi balanın imtihana çəkməz. Mən bir tək sakitləşdirən onun şərəfli ölümüdür. Efir vasitəsilə şəhid analarına nə demək istəyərdiniz? Efir vasitəsilə şəhid analarına deyərdim ki, mən şəxsən bəxtiyar anası olaraq heç vaxt başıma qaraşıl salıb, çiyini bükük gəzmərəm. Çünki onlar bizə qürur hissi yaşadı. Onlar torpaqları azad edən şəhidlər olublar. Onlar bizə hər yerdə hörmət qoyub gediblərsə, yəni biz onların bir anası olaraq, mən həmçə
dik durmalarını istəyərdim. Həmişə onlara birinci növbədə özümüzün öz şəhidlərimizə hörmət qoymamızı istərdim. Dik dursunlar. Bir övlad kimi ağlasalar da o adından ömür boyu qürur dursunlar. Yəni, hamı övladını ağlayır. Hamı geç-tez dünyasını dəyişir. Bir yaxşı atalar sözü var, deyir, 100 il elə-belə həyat yaşamaqdansa, bunlar qısa ömür yaşayıb, amma kişi kimi yaşayıb. Yəni, o kişi kimi övladların anası olaraq dik dursunlar. Ancaq bunlar zulür. Yəni, səbir diləyə bilmirəm, biz buna məcburuq. Bu ağrını çəkməyə ölənə qədər məcburuq, amma dik dursunlar. Bəxtiyar Aslanovdan sonra evladınız var mı? Bəli, bir qızım var. Qızım ondan böyükdür, 5 yaş böyükdür. Bir də nəvəm var. Mən evdə də onlara deyirəm, yəni həmişə qürur hissi ilə yaşayın. Kim də soruşsa deyin ki, şəhid Bəxtiyarın bacısıyam. Yəni qürur veriləcəyi addır mən də, qızım da, nəvəm də. Bəxtiyarın qarşısında və Bəxtiyarın simasında olan bütün şəhidlərin qarşısında baş əyirəm. Ana, mən şəhid oldum, yerim gözəl. Vatan sağ olsun. Vatan.